Sumqayıtda biri az yaşlı olmaqla 3 nəfər dəm qazından zəhərlənib. Hadisə şəhərin stansiya Sumqayıt ərazisində qeydə alınıb. Belə ki, 1980-ci il təvəllüdlü Elmir Rəsulov, onun həyat yoldaşı Samir Abbasova və övladları 2007-ci il təvəllüdlü Zəminə Rəsulzadə yaşadıqları evdə dəm qazından zəhərləniblər. Onlar dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.